Vurmuşlar. Vidadi Bey, o işi eləmək üçün nimət pənahlı ağılda minlərlə adam var küçələrdə. Yəni onun üçün ağıl lazım deyil ki. Onu eləyən min dənə adam var. Biz onu istəmirik. Nimət pənahlı indi lazım olduğundan çox ağıllıdır. Mən bugün onunla danışmışam. Mənim strateji qonşumdan strateji. Elə sizə görə danışdım. Sizə görə danışdım, yoxsa... Səsim gəlmir. Ha, xoş gördük. Gəlir, gəlir. Səsim də gəlir, özüm də gəlir. Fon görüntüsü və kamera görüntüsü. Onları açın, zəhmət olmasın. Əli bəy, saat neçədədir günləri şey, xanımla? Açığı, deməli, dedi ki, Sevinç xanım, saat 10:30-a planlaşdırma eləyəcəm, amma tez eləyəcəyik biz. Amma mən sizə bir xəbərdarlıq edeyim. Bu günləri eşqiya, dünya eşqiyə olmaz, bizim cəmaatımızın 90% baxır ona. Bu biraz yaxşı başa düşmür. Bu nədir? Nə dediniz? O serial var, Türk serialı, Eşqiya. Dünya eşqiyə olmaz. Bax, o baxışı azalda bilər. Saat neçədədir o? Saat 9-da özətdir, 10-da başlayır. İşimizə bax da bizim. Siz 9-da çıxın. Bir millət ki eşqiyəyə baxacaq, onda elə geçsin. Yox, indi, yox. Müəyyən şeylər var ki, bizim çıxışlara təsir edir. Mən o İbrahim bəy. Dəmin müəllim, olar bir dəqiqə İbrahim bəy dedi. Biz keçən dəfə də müzakirə elədik. Bizim tezislərdən istifadə edib özlərin reklam eləyənlərə. Bizim əlimizdə iki dənə kifayət qədər güclü resurs var. Qənimət Zahid və Sevinc Osman qızı. Bugün bütün başqa resursları bunlar üstlərdə. Meydan TV'nin nədimi, Əli bəy, necədir bu dəqiqə imkanlar? Meydan TV zəifliyiblər. Çox zəifliyiblər. Çox zəifliyiblər. Çox zəifliyiblər. Çünki biz Qənimət bəylə Sevinci gücləndirmişik. Başa düzdürmü? İndi, biz Əli Əliyev bizim bostanımıza daş atmır bir şey edin. Biz ona səbəbsiz ona hücuma başlayaq. Biz onun resurslardan məhrum eləməklə daha çox ona mani ola bilərik də. İndi durub ona resurs verəcək adamları təzədən təbliğ edib at belinə mindirmək lazımdır. Bu arada iki də hamıya sözünü çatdıra biləcək, hamının baxdığı, qulaq asdığı iki də kifayət və güclü resursumuz var. Və bunu daha çox səpələmək, genişləndirmək mən hesab edirəm ki, düzgün taktikdir. Mən əslində ürəkdən Rafiq bəylə razıyam. Baxmayaraq ki, vəziyyətimiz də ekstremaldır və bu vəziyyətdə gərək çox adamın xətrinə dəyməyək. Və mənim hər an, deməli, zaryatkam qurtara bilər. Ona görə son iki fikrimi nağdiyim demək istədiklərimi. Sonra indi nə vaxt qutarar, prinsip etibarilə. Deməli, mən bunun altını cızmaq istəyirəm ki, belə mərhələlərdə bizim tərəfimizdən reaksiyalar hamılıqla sürətli olmalıdır və tam qısa müddətdə səfərbər olmağı biz bacarmalıyıq. Bizim o ifadə olundu burada. Ən azı Facebookda o fırtınanı əstirmək imkanlarımız bizim daha da artmalıdır. Biri bunu vurulamaq istəyirəm. Yəni, çox ləngərlə, bir sutqadan sonra oturub hadisələrə reaksiya verməklə ona biz nail ola bilmərik. Nəsə varsa, anındaca. Zariyatqası qutardı, Əli bəyin, deyəcəm. Zariyatqası qutardı. Bu, İbrahim müəllim bu qədər zəhmət çəkib bura girməyə görə. Biraz imkan verək görək İbrahim bəy nə deyir. İbrahim yatıb, o qıdırlamaq lazımdır. İrvam, sağ söz verir. Bağlı deyə onun, onun mikrofonu bağlı da. Səsi, boğazı göstərir. Hələ səsi bərbə olur. Danışa bilmir o. Yox. Yəqin ona görə, nəyəsə, İlqarın məsələsi əlinə olur, İlqarın artıq problem. Kürtəli xanım, üç dəqiqə baxdım, unutmalıq, yekunlaşdıraq mələyə gəlir. İlqar 2052-ci ildə deputat seçkiləndə iştirak eləyəcək də, belə gördüm, yəni ona o haqqı tanıyacaqlar. Növbəti prezident seçkilərində o legitim namizəd olacaq, görəcəksiniz. Onların generalları var, fəlsəfə doktoru, dedi ki, o bir sözdür deyə, yəni o realın siyasətin bugünləri demonstrasiya eləyən ki, mən dəstəklənmirəm, amma lehinə səs vermişəm, bilirsinizmi? Bu realın bugünkü siyasətidir. 22-lə bağlı. 2025-də həm parlament olacaq, həm prezident seçkisi olacaq. O prezidentliyə namizəd olacaq.
millet, siz niye böyle şeysiz, be pessimistsiz, ne 2025? Ben hazırlaşıram, ben hazırlaşıram uzakbaşı sentyabrda hakimiyete gelmeye. Ben ilgari, ilgari nezerdim. Tam razı Gülper Gülper. Ben de Allah'a hazırım, ben de Allah'a hazırım. Değilsen yani yine de ümitleri bağlayak istiyorum. Baktığımıza yekunlaştıramam. Ondan bağlı yani uzun mesele. Cemil, Cemil Məlim buyurun. Cemil Məlim baktığımız tükenir iş başına. Klaviyatura arkasına kimin programı var, kimin programı var ekranlara. Sağ olun.